Sosial şəbəkələrdə onkoloji xəstəlikdən əziyyət çəkən və az təminatlı şəxslərə yardım məqsədi ilə yerləşdirilən elanlarda göstərilən bank kartlarına müdaxil olunduğu, həmçinin həmin hesablarda olan pulların informasiya texnologiyalarının imkanlarından istifadə edilməklə ələ keçirildiyi barədə Daxili İşlər Nazirliyinə çoxsaylı müraciətlər edilib. Aparılan araşdırmalar və həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində kiber cinayətkarlıq metodlarından istifadə edərək qeyd edilən qanunsuz əməlləri törədən Aslan Qurbanov saxlanı olaraq istintaqa cəlb edilib. Müəyyən olunub ki, Aslan Qurbanov onkoloji xəstələr tərəfindən maddi yardımın toplanması üçün müxtəlif sosial şəbəkələrdə paylaşılmış bank kartlarının məlumatlarını götürərək həmin şəxslər də xarici virtual nömrələr vasitəsilə əlaqə saxlayıb. O həmin şəxsləri onlara yardım edəcəyi adı ilə aldadaraq bank kartlarının məxfi məlumatlarını əldə edib. Aslan Qurbanov informasiya texnologiyalarından istifadə etməklə ələ keçirdiyi pul vəsaitlərini izi itirmək məqsədi ilə əvvəlcə xaricdə olan idman mərc oyunlarındakı hesablarına transfer edib, sonradan o pulları istifadəsində olan bank kartını köçürərək nağdlaşdırıb. Sosial şəbəkələrdə yardıma ehtiyacı olan, dəstəyə ehtiyacı olan vətəndaşlar kart paylaşırdı ki, millət köməkli eləsin. Onlara yardım edəcəm deyə onların kart məlumatlarını əldə edirdim. İçində olan məbləğləri xarici mərc saytlarına yükləyirdim. Onun bir hissəsini öz hesabıma, Bakıda olan hesabıma yükləyirdim. Faktla bağlı Cinayət Məcəlləsinin elektron məlumat daşıyıcılarından yaxud informasiya texnologiyalarından istifadə edilməklə törədilən oğurluq maddəsi ilə cinayət işi başlanılıb. Aslan Qurbanovun qanunsuz əməllərindən zərər çəkən digər vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinə müraciət edə bilərlər.